Salam hörmətli tamaşaçılar, Kort proqramının növbəti buraxılışı efirdədir. Pandemiyaya baxmayaraq mövsüm öz axarı ilə davam edir və ötən həftə bir neçə turnir keçirildi ki, bugünkü mövzumuzu da məhz həmən turnirlərə həsr etmişik. Hansı raketdalları qələbə çaldı, az sonra əlbəttə ki, qonağımla birlikdə həm söhbət olacaq. Elə isə qonağımı sizə təqdim edin. Bugünkü qonağımız tenis həvəskarı Rıza Dadaşzadədir. Xoş gəlmişsiniz. Xoş gördük. Rıza, yəqin ki, siz də ötən həftə keçirilən turnirləri izlədiniz və bunlar arasında Buenos Aires-də keçirilən ATP seriyalı turnir öz nəticələri ilə hər kəsi təəccübləndirdi. Bir vaxtlar var idi ki, Diego Schwartzman, məsələn, heç bir turnir qazana bilmirdi, amma son olaraq bu turnirdə, həm də Argentinalı olaraq turnirdə qələbə çaldı. Ümumiyyətlə, Diego Schwartzmanın nəticəsi ilə bağlı hansı fikirlər səsləndirmək olar? Əlbəttə, Schwartzmanı buranın əsas favoritlərindən biri hesab olunur ki, həm reytingi itibari, həm də buradakı torpaq kortdakı əsas favorit hesab olunurdu və bir tərəfdən baxdıqda da bu elə də sürpriz hesab etmək olmaz. Lakin nəzərə alsaq ki, burada Argentinalı oyunçular uzun müddətdir qələbə qazana bilmir. Bu da Argentinalı oyunçularda ciddi bir təzyiq formalaşmaqdır. Finalda da elə gətirib çıxardı ki, iki Argentinalı qarşılaşmış oldu ki, bu da onlar üçün də bir 13 illik həsrəti tamamilə qısarmasına gətirib çıxardı. Ümumiyyətlə, sizin də qeyd etdiyiniz kimi, statistikaya nəzər salsaq, 13 ildir ki, burada heç bir Argentinalı raket kostası qələbə çala bilmir. Bunu nə ilə əlaqələndirmək olar? Yəni, dediyim kimi, Argentina ümumiyyətlə emosionaldır və burada 13 il qələbə qazanmadıqdan sonra oyuncularda üzərində bir təzyiq formalaşmağa başlayır, istər-istəməz və bulmuş olur. Qarşısında Rafael Nadal var idi, bu da ciddi bir problem yaranmış olur. Buenos Aires turnirini digərlərinə nisbətdə daha çətin turnir saymaq olarmı? Sırf sizin də qeyd etdiyiniz kimi, burada torpaq qorxdu bu baxımdan. Əlbəttə, yəni hər turnirin özlə məxsus çətinliyi də var. Dediyim ki, Argentinalılarda nisbətən daha çətin olmağa başlayırdı. Yəni, bu uzun müddət, bu qələbə həsrəti ilə bərabər. Həmçində bu turnir torpaq kortlarının xüsusilə təqvimdə də o vaxt həmçə elə bir yerə gətirib çıxar ki, bunlar... Məsələn, uzun illərdir biz görürük ki, Argentinada raket kostaları finallara qədər və hansısa bir qələbə qazana bilmirlər turnirlərdə. Ümumiyyətlə, Argentina tenisinin çöküşünü nəzərə almaq olarmı? Yəni, mən tam elə deməzdim. Çünki Argentina, məsələn, biz ilk yüzlüyə baxsaq reytingdə, görərik ki, burada 5 Argentinalı tenisçi var. Digər ölkələrlə müqayisə etsək, bu yüksək rəqəmdir. Hətta ilk 300-yə gəlsə, burada Argentinalı tenisçilərin sayı daha da artmağa başlayır. Məncə, əsas burada Argentinada problem oldu ki, Argentinalı tenisçilərdə... Diego Schwartzmanın bu finalda onun rəqibinə qarşı oyunu ilə bağlı hansı fikirlər səsləndirməyə? Schwartzman əsas favorit idi. Düzdür, Cerundola ilə qarşılaşdı. O da çox kiçik qardaş Cerundola Cordoba'da sürpriz bir qələbə qazanmışdı. Heç kimi gözləməliyadı. Bu vaxtda da onun qarşı Francisco burada finala qədər gəlib çıxdı. Lakin, dedim ki, Schwartzman 10 saat turnir əsas favorit hesabı olunur. Düzdür, Cordoba'da onun oyunu alınmamışdı və məncə əsas orada da yarın finalda idi. Schwartzman isə daha çətin idi. Oradakı qələbə onun üçün finaldakı işləri də daha rahatlaşdı. Yəni, Cerundola daha zəif rəqib idi oynamaq. Diego Schwartzmanın qarşıdakı aylarda da əlbəttə ki, hələ mövsüm yeni başlayıb, yəqin ki, onun çıxışlarını izləyəcək, amma mətbuatda açıqlamasında belə bir fikir səsləndirmişdi ki, Del Potro çatışmır tenis turnirlərində. Buna münasibətiniz necədir? Əlbəttə, Del Potro hamının sevdiyi bir tenisçidir, çünki o xüsusilə karyerasına çox yaxşı bir şəkildə başlamışdı və bir növ Del Potro-ya xüsusi sevgiləri var, çünki məhz dediyim kimi, Argentina tenisində o və ya qeyd etdiyim o bütün hər korta yarayan və lider tenisçi çatışmazlığını məhz Del Potro tam həll edə bilərdi. O tenisin ulduzu ola biləcək bir tenisçidir. Lakin yaşadığı zədələr ona hazırlığı demək olar ki, karyerası bitmək ərəfəsindədir. Yəni, yenidən hər növə qədər qayıtmağa cəhətdirsə də bunu batıra bilmir. Rıza, ötən həftə keçirilən turnirlərdən biri də Rotterdamda oldu ki, burada da biz Rus raketka ustası Rublyovun qələbəsinin şahidi olduq Martin Fucevic üzərində. Bu görüşlə bağlı istərdim ilk öncə fikirlərini bildirəsən. Təbii ki, burada da əsas turnirin taliyyə elə ilk raundda demək olar ki, tam həll olmamışsa belə artıq bütün turnirin final oyunu, əsas Rublyovun Çisipas arasındakı oyunun yəni finalda turnirin bir növ erkən finalı olacağı gözlənir. Çünki burada əsas onlar rəqib ola biləcək Medvedev və Zibəri belə ilk görüşlərində məğlub olacaq. Travmanı atdıqdan ata bilmədiklər görünür ki, ilk görüşlərində məğlub olurlar və ondan sonra da püşkdə elə gətirilmiş ki, məhz Zibərev və Medvedev bir tərəfdə idi. Ona görə də onların bu nəticəsindən sonra da həmin tərəf bir növ boşaldı və
bir çox oyuncular üçün əla fürsət yaranmış oldu ki, finala çıxmaq üçün və bu fürsəti də ən yaxşı dəyərləndirən məhz Husovic oldu. Digər tərəfdə Olibrio, Favait, Raketkoska bir-birlərini məğlub olur və yaxud sürpriz məğlubiyyət əldə etdilər üçün də biraz onun qarşısında elə dişli rəqib çıxa bilmirdi. Ona görə də o əsas rəqibləri ilə görüşlərdə biraz statistikada geridə qalmağa başlamışdı. Yəni məsələn Medvedev, Tsitsipas kimi tennisçiləri bir turnirlər qapatmış oldu və qeyd etdiyiniz kimi artıq bu Rublyovun karyerasında 8-ci titulu idi ki, amma ATP 500-də isə artıq 20-ci qələbəsi idi. Ümumiyyətlə biz son bizim verilişlərimizdə də qeyd edirik. Rus raket postaları öz inkişaf dövrünü yaşayır və onlar arasında da Rublyovun adını çəkmək olar. Ümumiyyətlə qarşıdakı mövsümdə Rublyovun hansı piləyə qədər gəlib çıxacağını gözləyirsiniz bir proqnoz olaraq? Yəni bu proqnoz olan Rublyovun yəni dediyim üçün səviyyə olaraq əlbəttə ki, ondan çox böyük gözləntilər var, lakin onun hansı səviyyəyə qədər gəlib çıxacağını təxmin etmək çox çətindir. Çünki elə bir dövr gəlir ki, tenisdə yəni bir növ gözləntilər Ruslar hər halda öz tenislərində və bu da rol oynayır və hər tenisdə bu cəhətdən zəif təsir bağışlayır. Yəni bunu üstlərinə nə qədər ata biləcəklər, onların taleyinə bu göstərəcək. Ona görə tam Rublyovun hansı səviyyəyə çıxacağını söyləmək çətindir. Və yarım finalda qeyd etdiyiniz kimi Rublyov Tsitsipasla qarşılaşdı ki, hansı ki Tsitsipas məsələn bu mövsüm ərzində biz onu görürük yarım finallarda, yəni irəliləyir, amma heç bir turnirdə hələ ki ona olan etimadı doğrulda bilmir. Ümumiyyətlə bu görüşlə bağlı həm də Tsitsipasın belə deyək oyun tərzi ilə bağlı nə demək olar? Əlbəttə, yəni Tsitsipasda yəni tam istədiklərini edə bilməmişdi. Rublyov daha yaxşı köklənmişdi bu oyuna və ona görə də ona məğlubiyyət gətirdi. Yəni Tsitsipasın ümumi götürdüyü də Tsitsipas biraz bu sezona götürdü. Məsələn, bu il Avstraliya Open'da gördü ki, o 5 setdə Nadalı məğlub edib. Ondan sonra biraz gücü də qalmamışdı. Yəni ondan sonra onu ötüb keçsəydi, yəni növbəti turnirlərdə bəsə qarşısı bu dəfə Tsitsipas onu məğlub edə biləcək. Əsas dedim ki, meydan o böyük dəqiqələrdə bir-birlərlə nəcə göstərə biləcəklər. Yəni, və daha çox böyük dəqiqələr reyting daha çox reyləmək bu ki, səviyyəni olmayan yerləşdirəcək. Son zamanlar Fucovicin oyunlarını izlərkən onun qənaətbəxş hesab etmək olar, amma Macaristan hansı ki dünyaya əfsanəvi raket ustaları verməyib. Ümumiyyətlə, qarşıdakı mövsümdə biz Fucovicin hansı reytingdə və ya hansı pilələrə qədər gəlib çatacağını güman etmək olar? Yəni, əlbəttə, yəni, Macaristanda belə baxsaq, həqiqətən də böyük tenis idman ölkəsi olsa, tenisçilərin elə də uğurlu olmadığı idman ölkəsi. Lakin son illərdə bir yerləyiş var. Məsələn, ilk yüzdə də bir başqa tenisçilər Atilla Balaş var ki, o da əvvəllər heç bu səviyyədə görə bilmədimir. Çünki şərtlər buna uyğun olmur. Ona görə Fucovici, yəni, mən təxmin etmək çox çətin, yəni 250 turniri qazanıb qazanmayacağını söyləmək çətin. Lakin məncə bir turnir qazana bilər qarşısından bu dövründə. Lakin yəni çox da yüksələcəyini düşünmürəm. Yəni məncə bu həndəvərlərdə gəzəcək. İlk 20 görmürəm yəni Fucovicidə. Müsahibələrində Rublyov Rotterdamdakı kortlardan şikayətlənmişdi. Bu kortların standartı ilə bağlı o danışmışdı. Yəni, əlbəttə ki, yəni, xüsusilə bu tenisə dediyim kimi kortlar oyuna çox təsir göstərir. Çünki oyunun sürətinə, rallilərə çox böyük təsir göstərir. Çünki oyunun sürətinə, sürətli olduğu və sürətdən aşağı olduğu oyunçu buna adaptasiya etməkdə xüsusi çətinlik çəkmiş olur. Xüsusilə əsasdan, yəni, kort çox tez-tez dəyişmiş olur hard kort olduğu üçün və onda da müəyyən standart gətirmək çox çətindir. Onun görə də oyunçular da buna adaptasiya ola bilmir. Yəni, orada daima məşq etmirlər və sırf həmin həftə gəlirlər və ona da adaptasiya ola bilmirlər və bu arada istərdim, maraqlı bir sujetimiz var, onu izləyək, yenidən söhbətimizi davam etdirərik. Bəli, hörmətli tamaşaçılar, sujeti izlədik və söhbətimizi davam etdiririk. Rıza, artıq yəqin ki, sizin də məlumatınız var ki, Djokovic ATP reytingində artıq 311 həftədir ki, liderdir və Federerin rekordunu yeniləyib. Bununla bağlı fikirləriniz maraqlıdır. Yəni, burada da yəni, Djokovic çox böyük dominantlıq gətirib tenisdəki və burada böyük bir istiqrar deməkdir. 311 həftə, bunu həftədə ildə 52 həftə olduğunu fikirləşsək, onu demək. Djokovicdən danışmışkən, yəqin ki, ilk böyük dəbilqəyini də izləmişsiniz və Djokovic burada qalib gəldi Medvedev üzərində. Ümumiyyətlə, qısaca istərdim sizin də münasibətinizi bilək. Djokovicin ümumiyyətlə bu qarşıdakı 3 böyük dəbilqə qalır. Həmən dəbilqələrdə də seçilə bilərmi? Grand Slam-də də həm Federer-ə, həm də Nadala çatmış olacaq. Avstraliya Open-dən danışmışkən, digər finalçı Medvedev idi ki, artıq o da martın 15-dən sonra artıq ikinci pillədə olacaq. Ümumiyyətlə, Medvedev haqqında həm fikirlərinizi öyrənək, həm də onun bu mövsüm ərzində perspektivləri barədə danışaq.
Yani elbette Medvedev burada öten il sonlarından başlayarak çok ciddi bir ilerleyiş göstermeye çalıştı ve bir növ sual altında. Ve bu hafta da yine dediğim gibi bu hafta o sərf etmirəmsə Marsel'de olacak deyirsən. Yani Marsel turnirinde de Medvedev nesil netice gösterebilmez. Sadece bunun için daha başka şeyler, mənfi mənalıklar. Ama hal-hazırda ben yine Medvedev'in toparlayacağını düşünürüm ve yine de US Open'da da belki de Grand böyle dəbriqi kazanma şansının olduğunu hala düşünürüm ama yine de dediğim gibi Medvedev'de biraz o ipsete dözebilir psikoloji cahitli. Verilişimizin sonuna yakınlaşırıq ama diğer bir sualım Federer'le bağlıdır ve biz artık Federer'in bir illik fasilədən sonra korta qayıtdığının şahidi oluruq ve son olarak da Doha'da keçirilən turnirde hal-hazırda da iştirak edir ve Dan Evans üzerinde qələbə kazanır ve istərdim Federer'in qayıdışını sonra onun oyun tərziyindən necə oyun nümayiş etdirdiyi haqqında fikirlərinizi bildirəsiniz. Evet, yani Federer'in ilk oyunudur ve burada da hiss olunur ki, yani, onunla karşılaşmada da Federer hiss olunur ki, rallileri uzatmağa çalışırdı, oyunu uzatmağa çalışırdı, bədənini də uzatma, daha uzun oyunlara hazırlaşmağa gəlsin. Düzdür, tam Federer'de bal budur. Yani Federer'in ona göre yine yani finallar görəcək, ama çempionluq süre böyük dəbirlik ki, mən çox çətin görürüm Federer'de. Yani bu mövsüm siz Federer'den hemen böyük təbliğini gözləmirsiniz. Yox, yani təəssüf edersem de yox. Çünkü yani, 40 yaşı olacak bu il ve yani, 40 yaşında bu üst səviyyədə dayanma həqiqətən çok sevdi. Rəqiblər de yani, Djokovic kimi bir xüsusilə həm fiziki, həm mental çok güclü rəqib olacak. Ona göre çok sevdi. Biraz çətin anlar yaşayacak. Son olarak Dominik Thiem müsahibələrinin birində qeyd edib ki, bu mövsüm ərzində istəyir ki, Nadal üzərində Roland Garros'da, Fransa'da qələbə çalmaq istəyir və qeyd edib ki, nə vaxta kimi ki Nadal hələ ki kortlardadır, mən bu arzunu reallaşdırmaq istəyirəm. Buna münasibətiniz necədir? Yani elbette bu yani hamının istediği Nadal'ı Roland Garros'ta məğlub etmək. Bu indiyənə qədər sadece iki tenisçi nəsib olandı. Bir Robin Söderling, Jordan Nadal zədəli. Nadal Roland Garros'ta tamam fərqli bir oyuncuya dönüşüb. Onu məğlub etmək imkansıza yaxındır. Rıza, təşəkkür edirəm dəyərli fikirləriniz üçün. Maraqlı fikirlər səsləndirdiniz. Mən də sizə təşəkkür edirəm dəvətinizə görə. Belə hörmətli tamaşaçılar, bugün biz ötən həftə keçirilən turnirlər haqqında qısaca da olsa məlumatları çatdırdıq və çəkilişdə göstərdiyi köməkliyə görə Bakı Tenis Akademiyasına minnətdarlığımızı bildiririk. Gələn həftə yenidən görüşmək ümidi ilə. Hələlik.